Mən Günel müəlliməm. Bugün yenə də sizlərlə MHM test toplusundan, deməli birləşmələr nəzəriyyəsindən test 1-in artıq izahları kanalımızda var. Keçirik test 2-yə. Deməli test 2-də birinci sualımızda deyir ki, Süleyman sözünün hərflərindən Ü hərfi olmayan, Ü hərfi olmazsa hansı hərflər qalar? S, L, Y, Y, M, A və N. Neçə hərf elədi? 3, 6, 7 hərf. Neçə 4 hərfli söz düzəltmək olar və hər hərfdən bir dəfə istifadə elə. Birinci hərfin 7 dənə şansı olacaq. İkincidə bunlardan birini istifadə eləsən 6 dənə, 5 və 4 dənə. Bu da eləyəcək 30 vur 28. Cavab eləyəcək 840. Deməli 840 sayda şansı var. Doğru cavab B variantı. Keçək növbəti ikinci suala. İkinci sualda deyir ki, Süleyman sözünün hərfləri ilə L hərfi ilə başlayıb M hərfi ilə qurtaran. L ilə başlayır, M ilə qurtarır. L-mi silin buradan. 4 hərfdən ibarət söz düzəltmək olar. Artıq sizin 7, deməli neçə hərfimiz var? 3, 6, 8 hərfimiz var. İkisi istifadə olunub. Neçə hərfiniz qaldı geriyə? 6 dənə. 6 dənə burada. Artıq L-M seçilib. Onların seçim haqqı yoxdur. 6 hərf burada seçiləcək. Rəqəm bir dəfə istifadə etdir. İkincisinin onda 5 dənə şansı olacaq. 30 dənə də belə şans var. Doğru cavab Y variantı. Növbəti suala baxaq. Növbəti üçüncü sualda deyir ki, 3 dənə müxtəlif riyaziyyat var, 2 müxtəlif tarix var, 4 müxtəlif fizika var. Fizika kitabını, riyaziyyat və tarix kitabları yanaşı olmaqla neçə üsulla düzmək olar? Deməli, 3 müxtəlif riyaziyyat, 2 tarix, 4 fizika kitabını, riyaziyyat və tarix kitabları yanaşı olmaqla. İndi deməli, siz bu 3 ilə 2-ni bir qutuya qoyun. 3 riyaziyyat, 2 tarix. Bax, bunlara bir kitab kimi baxın. Yanaşı olsun deyir. Fizikanın da 4 dənə fizikada bura. 4 plus 1, 5 kitab elədimi? Bəli. Deməli, baxın bir də deyirəm. Elə eləyin ki, deyir, riyaziyyat və tarix kitabları, bircə dəqiqə, yanaşı olsun deyirsə, bu başqa bir şey deyir bizə. Riyaziyyat yanaşı olsun, tarix yanaşı olsun. Tamam, bunları bir tapaq onda. Bir dənə də 4 faktorial, 4 dənə fizika. Amma fizikaları ayrı yazaq. Bunları qutu içərisində yerləşdirmirəm. 4 dənə fizika. Neçə dənə kitab oldu? 4, 5, 6 kitab. 6 faktorial. Bunların yer dəyişməsi eləyəcək 6 faktorial. Amma indi bir şey var ki, riyaziyyat kitabları fərqli olduğu üçün onlar da öz aralarında yer dəyişir. Riyaziyyat, fizika, tarix kitabları da fərqli olduğu üçün onlar da öz arasında yer dəyişir. 6 faktorial, 3 faktorial, 2 faktorial, bu da eləyəcək B variantı. Mən sadəcə riyaziyyat fizikanı bir yerdə götürsəydi, onları bir yerə yerləşdirə bilərdi. Bu ayrı deyir. Dördüncü, deyir 3 oğlan var və 4 dənə də qız var. Oğlanlar yan-yana, qızlar yan-yana olmaqla dəyirmi masa arxasında oturublar. Deməli, baxın, 3 dənə oğlan var. Yanaşı oturublar, 4 dənə də qız var. Yanaşı otururlar. Deyir ki, dəyirmi masa ətrafında neçə üsulla düzülə bilər? Gəlin, baxaq. Baxın, bunlar dəyirmi masa arxasında 2 nəfər kimi sayıram bunları. Deməli, bu olacaq nə? 2 çıx 1 faktorial. Yəni 1 faktorial qısası. Oğlanlar öz aralarında yer dəyişir, qızlar öz aralarında yer dəyişir. Nə qədər eləyir? 1, 6, 24. 144. Hansı variantda var? Y variantında var. Davam edək. 5-ci suala. 5-ci sualda deyir ki, 4 dənə oğlan var və 4 dənə də qız var. İndi siz deyir ki, bu 2 qızın arasından bir oğlan olmaqla dəyirmi masa. 2 qızın arasında bir oğlan. Bu necə baş verə bilər? Əvvəlcə gəlin bu 8 nəfəri sırayla xətlə düzək bura. 2 qızın arasında bir oğlan olsun. Belə ola bilər də. 2 qızın arasında bir oğlan, 2 qızın arasında bir oğlan və burada da bir oğlan. Amma indi gəlin bunun düzülüş qaydasına baxaq. Bir dənə bunları silək. Deməli, mən tutaq ki, qızları belə düzməliyəm. Qızları bu şəkildə düzürəmsə, amma indi bir şey var burada. Bu dəyirmi masadır. Onu gəlin bunları biz dəyirmi masa üzərində qeyd edək. Aşağıda deyir dəyirmi masa. Qızları düzürəm, baxın. Qızların 4 dənə qız var, düzdüm bu şəkildə. Dəyirmi masada qızları bu şəkildə düzəndə 4 çıx 1 faktorial, qızlar 3 faktorialdan düzüldü.
İndi oğlanlar bura düzüləcək. Oğlanın biri burada, biri burada, biri burada, biri də burada. İndi bir şey var ki, burada 4 dənə oğlan var. Və 4 dənə oğlanın yerlərinin dəyişməsi daha 4-1 olmayacaq. Çünki zaten onların yeri bəllidir. Bu aralıqda olacaqlar. Daha 4-1 yazmayacaqsınız. Konkret 4 dənə oğlanın yeri dəyişməsi lazımdır. 4 faktorial. 4 faktorial 24 eləyir. 3 faktorial 6 eləyir. 6 vur 24 deməli bu uşaqlar masa ətrafına 644 üsulla otura bilərlər. O da harda var? 5-də B variantında var. Davam edirik. Növbəti suala baxırıq. Bircə dəqiqə. Növbəti sualda nədir? 6-cı sualda deyir ki, 5 müxtəlif açar çevrə şəklindəki. Baxın, 5 çevrə şəklində 6-cı məsələdə deyir ki, 5 müxtəlif açar var və çevrə şəklində açarlığa neçə üsulla keçilir? Burada bir şey başa düşmək lazımdır. Məsələn, bir üçbucaq çevrədə tutaq ki, A açarı, fərz eləyək bura B açarı olsun, bu C açarı olsun. Bu adi bir düz masada, belə deyək, dairəvi masada biz masada 4, məsələn 4 nəfər, 5 nəfər otururdusa, n-1 faktorialından hesablayırdıq. Amma açarlıqda masadan bir fərq var. Siz hər hansı bir masanı tərs çevirə bilməzsiniz. Amma indi təsəvvür edin ki, bu açarlığı mən tərs çevirirəm. Tərs çevirəndə nə olacaq vəziyyət? Təsəvvür edin, tərs çevirirəm. C bura gələcək, B bura gələcək, A da bura gələcək. Yenə vəziyyət eyni vəziyyət deyilmi? Yenə bu açar məsələsini, bax bunu tərsə çevirdim, bu vəziyyət yarandı. Yenə bu üst-üstə düşür də bu nöqtələr. Yenə çevrə üstlərində A, B, C sırayla sıralamasına baxsaq eyni bu vəziyyətdir. Bu o deməkdir ki, açarlıq məsələlərində bu halla bu hal tərs çevrilmiş halı eyni olduğu üçün onu 2 dəfə hesablamağa ehtiyac yoxdur. 5 açar dəyirmi olduğu üçün 5-1 4 faktorialla düzülə bilər. Amma bu 4 faktorialın içində baxın belə 2 variantın ikisi də gedir. Ona görə 4 faktorialı bir 2-yə bölmək lazımdır. 24 bölü 2 12 üsul olacaq. Yəni bu adi dəyirmi masada düz olmaz, amma açarlıq məsələlərini bir əlinizə açarlığa alırsanız, görərsiniz ki, onu tərsə çevirəndə də yenə açarların vəziyyəti dəyişmir. Deməli mən o 24-ün içində ikisini də hesablamış oluram. 7-ci suala baxırıq. Ümumiyyətlə açarlıq məsələləri düşəndə orada hər zaman 2-yə bölmək lazımdır o vəziyyətə görə. Çünki açarlığı tərs çevirmək olur. Vurulsun n faktorial, bölünsün n plus 1, vurulsun n minus 1. Gəlin həll eləyək. Yuxarıdan nə çıxara bilərik? N plus, sadəcə elə n-i çıxardıq. Çünki n plus 1-in yanında faktorial yoxdur. N faktorialı çıxardıram. Qalır n vurulsun n plus 1 vurulsun n plus 2. Çıxılsın 3n plus 1. Bunu yazdıq. Məxrəcə baxaq. Məxrəcdə də n plus 1, n minus 1. Bir dənə də mötərizə xaricinə yuxarıdan nə çıxara bilərik? N faktorial vurulsun. N plus 1-i çıxardıram. N plus 2 çıx 3 qalır. Məxrəcdə də elə eyni ifadə deyilmi? Eyni ifadədir. Deməli, baxın. Bu n plus 1 bundan getdi. Bu n minus 1 bundan getdi. Qaldı testin cavabı n faktorial. Yəni A variantı olacaq 7-dən. Keçək 8-ci suala baxaq. 8-ci sualda deyir ki, tənliyini həll edin. Edək. Yenə də mötərizə xaricinə çıxarmadan istifadə edəcəm. N üstəgəl 8-ci sual. N üstəgəl 1 faktorial. N faktorial. Vuru üstə gəlinsin. N minus 1 faktorial. Bərabərdir 3-ə. Baxın, yuxarıdan mötərizə xaricinə, daha doğrusu aşağıdan mötərizə xaricinə n-1 faktorialı çıxardırsınız. n-1 faktorialı çıxartsanız qalacaq n-1. Baxın, buradan n-1 faktorialı çıxartdım. Qalacaq n. N üstəgəl burada da qalacaq 1. Yuxarını da yazıram belə. N faktorial. Bircə dəqiqə. N faktorial vurulsun n plus 1. Bərabərdir 3-ə. n plus 1-lər getdi. Təzədən n-1 ilə n-i uyğunlaşdırıb açaq. n-1 faktorial vurulsun n. Aşağıda da n-1 faktorial. n-1-lər getdi. n3-dür. n3-dür. Onda da cavab olacaq 8-də C variantı. Tənliyi sayıcı əldə edir. 9-a baxaq. 9-da deyir ki,
1, 2, 3, 5, 6, 7 rəqəmlərinin köməkləri rəqəmləri təkrarlanmayan neçə alt rəqəmli tək ədəd yazmaq olar? Deməli, siz 6 rəqəmli ədəd yazacaqsınız. 3, 4, 5, 6. Rəqəmləri təkrarlanmayacaq və tək ədəd olacaq. Tək ədəd olmaq üçün sonuna 1, 3, 5, 7 yazmalısınız. Yəni, bunların 4 şansı var. Artıq siz ora 4 yazırsınızsa, sizin də əlinizdə 7 dənə ədəd var, birini istifadə elədiniz. Deməli, başlanğıcı 6 dənə ədəd var. Sonra 5 dənə, 4 dənə, 3 dənə və 2 dənə. Cavabımız nə qədər eləyəcək? Hesablayaq. Gəlin baxaq. 6, 30, 30. Bu da 24. 30 vur 24. Bu eləyəcək 70, 720. 720-ni də 4-ə vuraq. Çünki bizə deyir ki, rəqəmləri təkrarlanmayan bircə dəqiqə neçə 6 rəqəmli tək ədəd yazmaq olar? Burada biz bir şey səhv yazdıq. Burada 4 yoxdur axı. 4 yoxdur, sonda 6 dənə olmaz. Bilirsiniz necə? Burada 4 rəqəm yoxdur. Burada sadəcə 6 rəqəm var. Bir rəqəmin istifadə etmisinizsə, onda geriyə qalacaq 5 dənə rəqəm. Sonra 4 dənə, sonra 3 dənə, sonra 2 dənə, sonra 1 dənə. Çünki başqa şərt yoxdur, amma rəqəm sayında mən 5-i də saymışam. Cəmi 6 dənə ədəddir. 4 dənəsini buraya yaza bilərsiniz ki, tək alınsın. Əlinizdə birini istifadə eləsəz 5 rəqəm qalır. Sonra hər dəfə bir də vahid azaldırsınız, çünki təkrarlanmayan deyir. 20, o da 6, 120, 120-ni də 4-ə vuranda eləyəcək 480. Burada belə bir xətamız oldu. Bu belə. Aydındır, mən elə gəlir 9-da. Keçək 10-cu suala. B variantı. 10-cu sualda nə deyir? 10-cu sualda deyir ki, bizə deməli 3, 4, 5, 6 və 7 rəqəmlərinin köməkli rəqəmləri təkrarlanmayan neçə tək ədəd var? Neçə təkrarlanmayan köməyi ilə, baxın, burada 5 dənə rəqəm var. Sonuna 3, 5, 7 yazarsınız ki, tək olsun, 3 dənə şansı var. Burada 5 dənə ədəd var. Birini istifadə elədiniz, 4 dənə qaldı. Rəqəmləri təkrar... İndi burada bir şey var. Mən hələ ki 5 rəqəmliləri yazıram. 4 dənə, sonra 3 dənə, sonra 2 dənə, sonra 1 dənə. 6, 4-ün 24, 24-ü çevrəndə 72 dənə 5 rəqəmli almaq olar. Bəs yaxşı, neçə dənə 4 rəqəmli tək ədəd yaza bilərsiniz? Deməli, yenə sonuna 3, 5, 7 yaza bilərsiniz. Sonunun 3 şansı var. Artıq sizin əlinizdə 5 dənə rəqəmdən birini istifadə elədiniz. 4-ü qaldı, 3-ü qaldı, 2-si qaldı. Bu da eləyəcək nə qədər? 12, 2-yə vuranda 24. 4 dənə də 4 rəqəmli ədəd 24 dənə almaq olar. 3 rəqəmli ədəd neçə dənə almaq olar? 1, 2, 3. Tək ədəddir, yenə sonu 3, 5, 7, 3 dənədir. 5 dənə ədəd var, birini istifadə eləmişsiniz, 4 vur 3. Bu da eləyəcək 12 dənə. 2 rəqəmli tək ədəddir. 2 rəqəmli tək ədəd deyirsə, yenə sonunun 3, 5, 7, 3 dənədir. Bura 5 dənədən birini istifadə eləsəz 4 dənə, 4 üçün. Daha doğrusu burada bir xəta elədik elə bil. Bura 36-dır, 3-ü saymadıq. 36, burada isə bu 2-ni nəzərə almamışıq heç birində axırdakı. 12-ni 2-yə vuranda 24, 24-ü. Deməli, 3, 12, 24, 3-ə vuranda 72. Burada da eləyəcək deməli. 24 çevrəndə 72, 72. Burada isə 12. Və ən axırda tək rəqəmli olub tək ədəd olanlar. 3, 5, 7. Yəni 3 dənə şans var. İndi gəlin hesablayaq. 72, 72, 144. 144 üstə gəl 36, üstə gəl 15. Deməli 180-ın da üstə 15 gələndə 195 sayda biz burada tək ədəd düzəldə bilərik. Deməli, bu da oldu 10-cu sualımızın doğru cavabı. Hansı variantda var? C variantı. Yəni, burada tək ədəd deyəndə sizə demir neçə rəqəmli. Neçə rəqəmli düzəldə bilərik, hamısını hesablamalıyıq. 11-ci suala baxırıq. 11-ci sualda deyir ki, bizə Everest sözünün bütün hərflərindən Everest sözünün bütün hərflərindən istifadə edərək C ilə başlayıb T ilə bitən. Everest sözündə neçə hərf var? 3, 7 dənə. İkisini yazdıq. 3, 3, 4, 5 dənə hərf qaldı. Qurtaran neçə 7 hərfli? Baxın, S ilə T-ni silin. Geridə neçə hərf var? Everest. Burada təkrarlı permutasiya var. 5 hərf var. 5 faktorial. Amma 3 dənə E təkrarlanır. 3 faktorial. 5 ilə 3, 7, 4, 5-in 20 qaldı. Deməli, 11-də də olacaq A variantı. Davam edirik.
Paralelipiped sözünün hərflərinin yerini dəyişməklə neçə müxtəlif söz. Baxın, paralelipiped. Paralelipiped sözünün hərfləri 4, 8, 12, 13 dənə hərf. 13 dənə hərfdən təkrarlananlara baxaq. A1, A2, 2 dənə A var. E1, E2, E3, 3 dənə E var. P hərfindən də 3 dənədir. İndi baxalım, görək nə qədər eləyəcək. Deməli, 9, 3 üçün 6, 6, 72. 13 faktorial bölünsün 72 eləyəcək. O da B variantında var doğru cavab. Bir dəqiqə baxaq. Bir dəqiqə. Başqa təkrarlanan da var. Biz el hərfləri təkrarlanır, heç onu götürmədik. 2 dənə də el. 9, bu nə qədər eləyir? 6, 6, 2, 2. 4, o da 36, 144. Bu da D variantı. Gəldik 13-cü suala. 13-cü sualda deyir ki, n plus 1 faktorial. Gəlin bunu birbaşa yazmağa çalışaq. Yuxarını yazıram. N faktorial vurulsun n plus 1. Aşağıdan n minus 1 faktorialı çıxardıram. N minus 1 faktorialı çıxartdım. Qaldı n plus 1. N plus 1'lər ixtisar getdi. N faktorialı yazın. N minus 1 faktorial vur n. Burada da n minus 1 faktorial. N minus 1 faktoriallarda getdi mi? Getdi. N neçədir? 6. Keçək 14-cü suala baxaq. 14-cü sualda da diqqətlə baxsanız nə çıxara bilərsiniz? Bax, surətindən nəyi çıxara bilərsiniz? N minus 2 faktorialı. Qalar n vurulsun. Deməli, n minus 2'ni çıxartsaz, n çıxılsın. N minus 2'ni çıxartsanız, n minus 1 qalacaq belə. Aşağıdan da n minus 2 faktorialı çıxardın. Qalacaq n minus 2'ni çıxartsanız, n bir vahid azaldıq, n minus 1 çıx 1 bərabər 4'də 1. N minus 2'lər getdi. Bunu mötərəzana açın. Qalacaq 1 bölünsün məxrəcdə n minus 2 bərabər 4'də 1. N minus 2 bərabər 4. N də bərabər 6 eləyəcək. 14-cü sualda da B variantında var. Keçək 15-ci suala. 15-ci sualda deyir ki, ata, ana və 4 dənə uşağı var. Uşaqlardan hər hansı biri ata ilə ana arasında olmaqla dəyərli masa. Baxın, atanın, ananın yanında bir dənə arasında uşaq oturacaq. Qalan 4 dənə uşaq var. Uşaq 1, uşaq 2, uşaq 3, uşaq 4. Bunlar indi dəyərli masa arxasında neçə müxtəlif üsul otura bilər? İndi bir şey var. Bu ata, ana, uşaq bir yerdədirsə, uşaq onların arasında yaşayır. Onları bir şəxs kimi sayın. Bu geri qalanda 3 dənə uşaq. 3 üstə gəl 1 faktorial. Bu elədi nə qədər? 4. Baxın. 3 nəfər bu. Plus o da 1 nəfər. Bu elədi 4 nəfər. İndi amma bir şey var ki, burada, amma bu dəyərli masa olduğu üçün burada 4'dən 1'in çıxırsınız. 3 faktorialca yer dəyişə bilərlər. Bu hələ ki, bu vəziyyətin alınma şərti 3 faktorial. Vurulsun. Ata ilə ana uşaq arada olsa belə öz aralarında yerin dəyişə bilərlər. 2 faktorialda ata ilə ananın yeri dəyişməsi. Bu da vurulsun. Bəs axı siz bura mən uşaq 1'i yazmışam. Bəlkə uşaq 4'ü orada oldu. Bəlkə 3 orada oldu. Bəlkə 2 oldu. Bu hal 4 dəfə 4 uşaq varsa 4 uşaq da orada otura bilər. O zaman 4 halda buradan. Yəni deməli 6, 2, 4. Nə qədər elədik? 8, 48. Bircə dəqiqə. Biz üzrü sayın. Bir şey səhv etmişik. Bax mən test 2'nin suallarına baxıram. Buradan səhvən 15 əvəzinə test 3'də belə bir sualı yazmışam. Eybi yox. Bu da sual izahıdır. Test 2'nin davamı hardadır? Burada biraz PDF-də qarışıqlıq oldu. 15. 15 buradadır. Permutasiya sualıdır. Mən başqa bir məsələni həll etmişəm səhvən. Eybi yox. 15'ə baxaq. 6 vurulsun permutasiya n'dən 3 bərabər 5 vurulsun permutasiya n plus 1'dən 3. Bu da deməli nə verir bizə? Baxın.
6'nın 5'ə nisbəti bərabərdir. N plus 1 faktorial. N plus 1-dən 3 çıxırsa n minus 2 faktorial. N faktorial bölünsün n minus 3 faktorial. Gəlin bunu sadələşdirək. N faktorial vurulsun n minus 2 faktorial. N plus 1 faktorial vurulsun n minus 3 faktorial. İndi siz təsəvvür edin, bununla bunu ixtisar aparırsınız. Burada bir dənə n plus 1 qalır. Bununla bunu ixtisar aparırsınız. Burada bir dənə n minus 2 qalır. 6 bölü 5 bərabərdir. N plus 1 bölünsün n minus 2. Tənasüb kimi vursam 6 n minus 12 bərabər 5 n plus 5. N də bərabərdir 17. Cavab D variantı 15-ci sualda. Baxaq 16-cı suala. 16-cı sualda deyir ki, permutasiya n-dən 2, baxın, yazıb 16-cı sual. 2 vurulsun, permutasiya n-dən 2, kiçik bərabərdir, permutasiya 2 n-dən 2 çıx 32. Deməli, 2 vurulsun, n faktorial bölünsün, n minus 2 faktorial və həmçinin kiçikdir. 2n faktorial bölünsün, 2n minus 2 faktorial çıxılsın 32. Təbii ki, biz burada necə ixtisar aparacaq? 2 vurulsun. Kiçik olduğu kimi saxlayıram n minus 2-ni. Böyüyü yazıram n minus 2 faktorial. Vur n minus 1, vur n. Digər tərəfdən 2n minus 2-ni saxladıq olduğu kimi. Yuxarını yazıram 2n minus 2 faktorial. Vurulsun 2n minus 1, vurulsun 2n və çıxılsın 32. İndi geriyə sadəcə bunu sadələşdirmək qalır. 32. Baxın, n minus 2-lər getdi. Burada nə qaldı? 2 vurulsun, n minus 1 vur n. Digər tərəfdə isə 2n minus 1 vur 2n çıxılsın 32. Sadələşdirək. 2n'in kvadratı minus 2n. Kiçikdir bərabərdir. 4n'in kvadratı minus 2n. Çıxılsın 32. 2n'lərimiz islah gedir. Deməli, 2n kvadratı minus 32 böyük bərabərdir 0 olur. Həmçinin n'in kvadratı minus 16 böyük bərabər 0. Bunun da həlli əslində mənfi sonsuzluq, mənfi 4 birləşir, 4 müsbət sonsuzluqdur. Lakin burada heç vaxt mənfi sonsuzluq belə deyir, n faktorialı ödəməz. 4-dən sağdakı ədədləri seçə bilərsiniz və bunun da ən kiçik ödəyən qiyməti 4-dür, 16-da olacaq. Doğru cavab B variantı. Keçirik 17-18-ci suallara. Sonra biraz qalıb sualımız. Sadəcə orada bir dənə mən test 15-i yazacağıma PDF-də digər tərəfdən 12-ni yazmışam. Səhvən oldu o da. Əslində o da bir məsələdir. İndi inşallah ki, növbəti günlərdə ardı da paylaşılacaq kanalda. Kombinizon 18-dən n-ə, kombinizon 18-dən 3n minus 6. Bunlar nə zaman bir-birinə bərabər ola bilər? Əgər sizdə bu n-lə, tutaq ki, baxın, bura 7 əsasdan 3-dür. Bu tərəfə 7 əsasdan 4 yaza bilirsiniz də. Niyə? 3 ilə 4-ün cəmi 7-dir. İndi burada o xassədən istifadə edin. N ilə 3n minus 6-nın cəmi 18 ola bilər. 4n bərabər ola bilər 24-də. N 4-dür. N'in bir qiyməti 4-dür. Ya da ki, iki kombinizon bir-birinə o vaxt bərabər olar ki, sizin burada yazdığınız ədədlər, məsələn, 7-dən 3, 7-dən 3. İkisi də n olsun. Deməli, n bərabər 3n minus 6-ya. 6 bərabər 2n-ə, n də 3-dür. N ya 3 olar, n ya 4 olar. Cəmləri də deyir ki, ala biləcəyi qiymətlərin cəmi olar. Onda n'in ala biləcəyi qiymətlərin neyini soruşur bizdən? Bir dəqiqə, burada 6 yazmalıyıq, hə? Burada eləməz axı. N 6-dır, n 3-dür, hə? 6 üstə gəlir, 3 səhv hesablamışıq, 9. Nə variant oldu? Y. Baxaq 18-ci suala. Bunlar asandır, bunlar çətin olmayacaq, bilirəm sizin üçün. 18. Kombinizon 2x-dan 8. Bu da düsturda əslində. Kombinizon 2x-dan 9 bərabərdir. Kombinizon 2x plus 1-dən 6-dır bu. Hə, burada nə olacaq? Deməli, kombinizon 2x-dan 8, kombinizon 2x-dan 9-dursa əgər. Baxın, kombinizon n-dən k üstə gəl. Kombinizon n-dən tutaq ki, k plus 1-dirsə, buna cavab olaraq kombinizon n plus 1-dən k plus 1 götürülür. Yəni 2x plus 2x plus 8-dən götürə bilərik 2x plus 1-dən böyük hansıdır? 9. Bu bərabərdir 2x plus 1-dən 6. İndi baxın, bunların bir-birinə bərabər olması üçün 2x plus 1-in 9 ilə 6-nın cəminə bərabər olması lazımdır. 2x bərabər 15-dən 1 çıx 14, x-imiz də 7 edəcək Y variantı.
Permutasiya sualı var, 19-cu sual. Baxalım, görək 19-da nə deyir. 19-da deyir ki, 11 vurulsun permutasiya n-dən 3 böyükdür. Permutasiya n plus 1-dən 4-ə. 11 vurulsun. N faktorial bölünsün. N minus 3 faktorial. Böyükdür. N plus 1 faktorial bölünsün. N minus 3 faktorial. Aha. Yaxşı, bunlar gedərmi? İki tərəfə də bölərik, gedər. Müsbət ədəddir çünki. 11 böyükdür. N plus 1 faktorialı bölün n faktoriala. Bu da eləyəcək nə qalacaq? N plus 1, hansı ki, böləndə bir-birinə. N plus 1, burada nə alınacaq? Bircə dəqiqə baxaq. Kiçikdir 11-dən. N də burada olacaq artıq kiçikdir. Bircə dəqiqə başdan baxaq, görək düzmü getdi. N faktorial, N minus 3 faktorial, N plus 1 faktorial bölünsün N minus 3 hər tərəfini böldük. N plus 1-i N-ə böləndə orada N plus 1 qaldı. Hə, N də kiçikdir ondan. Deməli, ondan da kiçik alacağı ilk ədəd 9-dur da, ən böyük D variantı. Sonra 20-ci suala baxaq. Qulluqçuluq sözlərinin hərflərinin yerini dəyişməklə neçə müxtəlif mənalı var. İndi baxaq, o sözü bura yazaq, 20-də olan sözü. Qulluqçuluq, qulluqçuluq. Aha. Deməli, neçə hərf var? 3, 6, 6, 9, bu da 2. 11 hərf var, 11 faktorial. Deməli, 1 U, 2 U, 3 U, 4 dənə U hərfi var. Q hərfi 1 Q, 2 Q, 3 Q, 3 dənə Q hərfi var. Sonra deməli 3 dənə də Q hərfi var. Başqa nə var baxaq? L hərfi 3 dənədir. Başqa fərqli hərf varmı? Xeyr, başqa fərqləri yoxdur. Deməli cavab olacaq bax bu variant, yəni C. Bu da 20-ci sualımızın həlli.